about these referenda that are happening in Amerika Birleşmiş Statları Ukrayna NASAMS Zenit raket kompleksi gönderip bu arada Ukrayna prezidenti Volodymyr Zelenski CBS telekanalına müsahibesinde məlumat verib. Amerika Birleşmiş Statları prezidenti ve kongrese minnətdarlığını bildirən dövlət başçısı elde olunan raket komplekslerinin sayını açıklamayıb. Ukrayna prezidenti bunun mülki infrastrukturu korumaq için yeterli olmayacağını bildirib. Yeri gelmişken Amerika Birleşmiş Statları Ukrayna'ya maliyyə yardımlarını da devam etdirir. Ağ Ev Kiyev için 457,5 milyon $ həcmində mülki təhlükəsizlik yardımının ayrılacağını açıklayıb. Bu vəsait Ukraynanın hüquq mühafizə və ədliyyə orqanlarının imkanlarının gücləndirilməsinə sərf ediləcək. Prezident Volodymyr Zelenski Amerika Birleşmiş Statları televiziyasına müsahibəsində Rusiyanın nəzarətində olan 4 regionda keçirilən referendumlara, bunun fonunda Rusiya ilə danışıqlar aparılmasının mümkün olub olmamasına da münasibət bildirib. Rusiya hükümeti referendumun başa çatdığını rəsmi olaraq elan edə bilər. Nəticələr elan olunacaq. Bu istənilən halda Rusiya prezidenti ilə hər hansı diplomatik danışıqları mümkünsüz edəcək deyə Zelenski bildirib. Zelenski həmçinin İzyum şəhərində daha iki kütləvi məzarlığın aşkarlandığını açıqlayıb. Ukrayna prezidenti söz gedən məzarlarda yüzlərlə cəsədin aşkarlandığını diqqətə çatdırıb. Ötən həftə bu şəhərdə 436 cəsədin ekshumasiyası başa çatmışdı. Ukrayna rəsmlərinin sözlərinə görə kütləvi məzarlıqda basdırılanlar arasında xüsusi amansızlıqla və işgəncə ilə öldürülənlər də var. Fərda Abbasova, Xəzər Əbdüləliyev, İlkin Cəlilzadə, ASTV Xəbər.